Salam, hər vaxtınız xeyirli olsun. Masazırda dayanacağa yaxın 2 otaqlı həyət evi satışdadır. Evin təmir işləri artıq tamamlanmaq üzrədir, son yekunlaşdırı gedir. Bura evin üst həyəti, geniş bir həyəti qalıbdır. Həyətinə e, 2 maşın demək olar ki, yəni maşından asılır ki, yəni 2 maşın yerləşir. Həyəti, yəni daş döşənibdir, belə bir darvazası qoyulub, həyətinə su kranı çəkilib, kanalizasiya sistemi çəkilibdir, mərkəzidir. Qurunsu lar axması üçün trab xətti çəkilib. Zərcəmsi var, kürsülüdür. Və evin bu arxa hissəsində də bir, yəni yan tərəfində də belə bir yer saxlanılıb ki, burada da e, şkaf, garderob yığmaq olar. Kombi xəttəri burda çəkilib və kombi aparatı üçün yer də burdadır. Hazırlanıb, burası kanalizasiya xətidir. Evin təmir işləri artıq demək olar ki, tamamlanmaq üzrədir. Beləşənlərinə göründüyü kimi abrisovqa daş düzülüb. Və burda evə daxil olduqda dəhlizi, divar kağızları artıq vurulubdur. Otağın qapıları qoyulacaq. Döşəməsinə taxta vurulub və taxtanın üstündən laminat döşənəcəkdir. Bura mətbəxdir. Mətbət mebeli üçün yeri artıq hazırdır. Bura isə zall otağı. Konsern üçün işıq xətti çəkilib, kombi sistem qeyd etdiyim kimi hər bir otağa çəkilib. Yəni laminat döşəyə və qapıları demək olar ki, qalıbdır. Yəni bunların da hər biri qoyulub təqdim ediləcəkdir. İşıq üçün rozetkalar alınacaqdır artıq. Laminat materiallar da alınır. Bura isə yataq otağı. Otaqlar göründüyü kimi hər birinin pəncərəsinin qarşısı açıqdır. Yəni gün işığı düşür, işıqlı otaqlardır. Və hamam otağı. Metlaq kafədir. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir. Notarial kantorda alğı satqiya getləşəkdir. Bu evin başlanğıc qiyməti 35.000 manat deyilir. Tam təmirli, hazır vəziyyətdə. Yəni bax bu qapılar qoyulacaq, laminatı vurulacaqdır. Sənədlər hamısı qaydasında. 35.000 manat deyilir. Real alıcıya endirim olunacaqdır. Hər kim alırsa Allah xeyrini versin.